Magistrala dağılan mazut, aşan ağır tonnajlı maşın, nəqliyyatın hərəkətində yaranan çətinlik. Bugün Bakı-Qazax magistralında baş verən avtoqəzada xəsarət alan olmasa da, nəqliyyat vasitəsinə və yol infrastrukturuna sözün əsl mənasında ciddi ziyan dəyib. Hadisə Goranboy rayonunun Borsunlu kənd ərazisində baş verib. Bakıdan Şəmkirə mazut aparan Elşad Qasımov sürücüsü olduğu DAF markalı yük maşınını aşırıb. Zərbənin təsirindən avtomobilin qoşqu hissəsində olan yanıq dolu sistern ara kəsmələri də qıraraq 20 metr məsafədə sürünüb və 28 ton mazutun cüzi bir hissəsi yola dağılıb. Təhlükəsizliyi təmin etmək üçün Kəlbəcər Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürən maşını və canlı qüvvəsi hadisə yerinə cəlb edilib. Bakı Ələt Qazax Kürdistan Dövlət Sərhəd Avtomobili yolunun 322-ci kilometrliyində baş verən qəza zamanı xəsarət alan olmasa da yol infrastrukturuna ciddi ziyan dəyib. Belə ki, yolu iki hissəyə ayıran dəmir sədlər hər iki hissədə 150 metr məsafədə darmadağın olub. Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətindən hadisə barədə verilən açıqlamada yolun hərəkət hissəsinin asfalt beton örtüyünün aşınmasının qarşısının almaq məqsədi ilə qabaqlayıcı tədbirlə görüldüyü və dağılan mazutun yoldan təmizləndiyi vurğulanır. Hadisə yerinə baxış keçirilərkən məlum olub ki, yol təsərrüfatına təqribən 20 min manatdan artıq ziyan dəyib. Hadisədən sonra yolun bir hissəsi bir neçə saat nəqliyyat vasitələrinin hərəkəti üçün bağlı olub. Qəzaya yük maşınının sürücüsünün sükan arxasına yuxulamasının səbəb olduğu ehtimal edilir.